Veyahut da mən burada hansısa bir toz soranı tənqid edirəm deyə bu kontaktın müdürünü, mənim qardaşım istəyini çıxardır, heç kim onlara demir ki, bunun qardaşına cavab etdi. Özə bu nədir? Hüquq mühafizə sistemidir. Hüquq mühafizə sistemində ailəsi, filəni, məhkumluğu olmayan şəxslər olmalıdır. Adam istintaq altındadır, adamı korrupsiya ilə tutublar, paçka-paçka puluna. Bu adam nə qarmalıdır ki, bunun oğlunu vəzifədən çıxartsın? Bu prokurorun atası korrupsiyonerdirsə, bu korrupsiya, rüşvət, qan, qada, o rüşvət hesabı böyüyübsə, bunun damarlarından, o insanların boğazından kəsilən pullar axırsa, bu nə haqq ədalət paylayacaq orada? Bu necə araşdıracaq oradakı işləri, istintaq aparacaq, cinayətkar aşkar eləyə, necə? Elə dədəsini oxşayanlar həbs eləyəcə. Əksinə doğmalıq hiss eləyəcə. Deyəcə, mənim dədəm də sənin kimi idi, elə 5-10 manat yiyirdi, gəl yola verə. Tövbə, xoş gördük. Xoş gördük. Yeni ofisinizdə yeni işlər, yeni uğurlar arzulayırsınız. Təşəkkür edirəm, Allah razı olsun. Bəy, bugünkü gündəmi müzakirə edək. Son günlər yenə həbslər var. Maaş kartını mənimsəyən, vəzifəsindən sui-istifadə edənlər, yəni ümumilikdə korrupsiya ilə mübarizə olduğu bildirilən rəsmi xəbərlər verilir. Siz ümumiyyətlə necə düşünürsünüz? Bu mübarizələr ümumiyyətlə kifayətdirmi ki, bu kimi neqativ halların qarşısı alınsın? Ümumiyyətlə, istənilən korrupsiya və yaxud da rüşvətlə bağlı mübarizə alqışlanmalıdır. Ümumilikdə götürəndə təbii ki, yəni bu öz-özlüyündə vacib məsələdir. Çünki cinayət varsa cəza olmalıdır. Fərq yoxdur. İri, kiçik fərq eləmir. Amma nəzərə alsaq ki, Azərbaycanda deyir, məşhur bir lətifə var, deyir, Kremldə biri vərəq paylayırmış. Polislər gəlib bunu tutur ki, sən burada təbliğat aparsan. Baxırlar, vərəqlər boşdur. Deyir, sən neyinsən? Deyir, etiraz edirəm. Deyir, yazmamsan axı heç nə. Deyir, onun üçün hamı hər şeyi bilir. Yəni, o baxımdan, bilirsiniz, Azərbaycanda korrupsiya ilə mübarizə aparıram deyib, gedib hansısa xəstəxananın baş həkimini tutmaq və ya hansısa xəstəxananın baş mühasibini tutmaq və ya da sosial müdafiənin yerli əməkdaşının üstündən üçdən kart çıxıb mən korrupsiya ilə mübarizə aparıram. Bu, daha çox elə bilin ki, göstəriş xətrinə olan mübarizə kimi gəlir və bu tək mənim fikrim deyil, cəmiyyətdə də belə düşünülür. Yəni ki, o aşağılarla yox, yəni ağacın qolunu, budağını budamaqla deyil, onun xəstəlik kökündədirsə kökünə inmək lazımdır o baxımdan. Təbii ki, bu qənaət bəxş deyil, hələ nəzərə alsaq ki, biz bundan qabaq icra başçılarının həbslərini gördük, idarə rəislərinin, nazir mavinlərinin, hətta nəm komitə rəhbərlərinin, mavinlərinin həbslərinin istintaqını görmüşük. İndi birdən-birə gətirdilər, belə deyək, rangı saldılar, elədilər xəstəxana müdürünə qədər, nə bilim, sosial müdafiənin yerli şöbəsinə qədər. Sabah da yenə qeyd edirəm, ya ədəbiyyat müəllimini, ya riyaziyyat müəllimini tutacaqlar ki, sən repetitorluq edirsən, biz mübarizə aparıq. Bu, daha çox görüntü xətrinə aparılan əməliyyatları daha çox oxşur və etimad qazandırmır. Nə o həbsə aparana, nə də dövlətin korrupsiya ilə mübarizə siyasətinə. Mən düşünürəm ki, real korrupsiya faktlarına mübarizə aparmaq lazımdır. O sözün həqiqi mənasında akulalar var. O kilkələrlə yox, akulalarla əlləşmək lazımdır. Kilkə yazıq, düşdü yiyir, düşmədi yemir. Akulalarla mübarizə aparmaq lazımdır və xalq o mesajı almalıdır ki, gör akulanı həbs edirlərsə, gör məni nə günə qoyarlar. Yoxsa ki, əli qolunda bağlayıblar, bir baş həkim yetim boynu sal, pükü başağı, orada da bir prokurorluğun nümayəndəsi bəh-bəh ilə oxuyur filan. Yəni, məni şəxsən qanı eləmir. Çünki daha çox problemlər var və o problemlər xalqın bildiyi və gördüyü. Olanın üzərində işim getmir. Əksinə, korrupsiyonerin oğlunu gətirirlər, qoyurlar prokurorluğa işə və yaxud da Qubadlı qan tökülüb, azad olunmuş ərazilərə gətirirlər prokurorluq işçisinə. Atası korrupsiyaya, xalqın malını, mülkünü uğrayan bir adamın oğlunu qoyurlar. Yəni, bu heç uyğun gəlmir, uyğun deyil, etik deyil, mənəvi baxımdan da doğru deyil. Fikirlər biraz hazırlandı sosial şəbəkələrdə. Deyildi ki, atasına görə oğlunu günahlandırmaq və yaxud da bir qisim də belə fikirləşdi ki, əgər o atası və yaxud da yaxın qohumu korrupsiya, rüşvət qorda görə həbs olunmuşsa, niyə gətirildi vəzifəyə? Yəni, bəli. Bilirsiniz, bu qanunvericilikdə belədir ki, ata oğula, oğul ataya görə məsuliyyət daşımır. Amma Azərbaycan reallığı var, bu bir. Hamımız bilirik nətə. Necə olur? Mən müxalifətçiyəm deyə, mənim, nə bilim, Axıstafadakı xalamı işdən çıxardılar və əsaslandırırlar ki, sənin bacının oğlu müxalifətçidir. Və yaxud da mən burada hansısa bir toz soranı tənqid edirəm deyə kontaktın müdürünü, mənim qardaşım işdən çıxardır, heç kim onlara demir ki, bunun qardaşına cavab etdi. Amma birdən William müəllimin oğlu prokuror getmək istəyir, William-a cavab etdi ki, onda çıxsın deyəcək, mən atamına imtina edirəm.
deyib, eşitmişsiniz o iki bu Nizami Quliyevin oğlunun və yaxud da William Hacıyevin oğlunun ki, mən atamdan imtina eləyirəm. Yazmayıb ki, atası da özü birinci dərəcəli qohumudur. Özü bu nədir? Hüquq mühafizə sistemidir. Hüquq mühafizə sistemində ailəsi, filəni, məhkumluğu olmayan şəxslər olmalıdır. Adam istintaq altındadır, adamı korrupsiya ilə tutublar, paçka-paçka puluna. Bu adam nə qarmalıdır ki, bunu oğlunu vəzifədən çıxartsınlar? Müxalifətçi olmalıdır, onun atası, o atası ki, oğlunu işdən çıxartsınlar. Yəni, bu tamamilə yanlış yanaşmadır. Bir gün adi bir marketə süpürgəçi düzəlməyə müraciət edir. Deyir, get ailəvi məhkumluğu haqqında arayış gət. Düzdür ya yox, hərbiçilərimiz ev almaq istəyir, 25 il qulluq elə ev almaq istəyir, deyir, get məhkumluq haqqında arayış gətir. Və buna deyən olmadı bu prokuror ki, get məhkumluq haqqında arayış gətir ki, dədən həbsdədir ya yox biz bilək. Yəni, bula bilirsiniz, qanunlar insanlara xidmət eləməlidir, insanlar qanunlara yox. Bu prokurorun atası korrupsiyonerdirsə, bu korrupsiya, rüşvət, qan, qada, o rüşvət hesabına böyüyübsə, bunun damarlarından, o insanların boğazından kəsilən pullar axırsa, bu nə haqq ədalət paylayacaq orada? Bu necə araşdıracaq oradakı işləri, istintaq aparacaq, cinayətkar aşkar eləyəcək, necə? Elə dədəsini oxşayanlar həbs eləyəcək. Əksinə doğmalıq hiss eləyəcək, deyəcək, mənim dədəm də sənin kimi idi elə, 5-10 manat yiyirdi, gəl yola verək. O baxımdan olmaz. Çıxmalıdır, çıxarılmalıdır və hər bir adam da bilməlidir ki, mənim atdığım addım tək mənim yox, bütün ailəmə, nəslimə, əcabətimə təsir eləyəcək və mən bu rüşvəti almayayım. Yoxsa korrupsiyaya necə mübarizə aparsan, o atasını həbs edirsən, oğlunu mükafat verirsən, hə, ailədən birini tutmuşuq, birinə vəzifə verir. Belə şey olur. Harda var bu? Düzdür ya, prezidentlər istifa verir. İngiltərə parlamentində 2000 funt sterlinqə öz şəxsi evinə çanaq anteni qoymuşdu deyə partiyası üzr istədi. Nazirləri istefa verdi. Bunsa atasının tutulan balası gedib prokurorluğa korrupsiyaya qarşı mübarizə idarə. Hamısının da balası korrupsiyonerlərin hamısının balası korrupsiyaya qarşı mübarizə idarəsində işləyirlər. Nəysə. Siz necə düşünürsünüz? Müharibədən sonra iddia olunan artıq Azərbaycan dəyişəcək, yeni formada idarə olunacaq prinsipləri bu kimi təyinatlarla yəni gələcək yenə əvvəlki vəziyyəti qayda... Qətiyyən kölgə salır bu o bəyanatlara, ümidləri qırır. Hamımız düşünürdük ki, Qarabağ müharibəsi zəfərlə başa çatan Qarabağ müharibəsindən sonra düşüncə dəyişəcək, təfəkkür dəyişəcək, idarə etmə mexanizmi dəyişəcək, fəlsəfə dəyişəcək. Yəni, şərt deyil ki, müxalifət gəlsin, acib gəlmir. Yəni, sənsən, da, qalib də gəlmirsən. Mexanizmi dəyişmək lazımdır. Biz ümid edirdik ki, qardaşı, özünü dəyişmək o demək deyil, gətir mənə hakimiyyətə. Yox, qal. Amma da rüşvətxordan, korrupsiyonerdən, oğrudan, təmizdən də, 5-ci kanundan təmizdən, nə bilim, bu xalqın canına hopmuşlardan təmizdən, insanların ümidlərini qırma, şəhid ailələrinə, qazi ailələrinə hörmətlə yanaş, canını orada riskə atan və qayıdan veteranlara hörmətlə yanaş, əskərinə, zabitinə, gizirinə hörmətlə yanaş, maaşını azaltma, 250 milyon avroya bina tikmə, düzdür ya, bunları görən insan təzdən görür ki, yox, korrupsiyonerin balası vəzifə gedir, dünənə qədər vətən uğrunda canından keçən əskərin maaşı kəsilir, qazi ailələri mənim balam burada dəfn olunmasın, orada dəfn olunsun deyə o polis bölməsi, bu polis idarələrinə sürünür. Burada yeni dönəmə, yeni necə ümid bəsləmək olar? Bax, kim bəsləyə bilər bu ümidi? Və mən düşünürəm ki, bu bilərəkdən olunur. Xalqın qələbə əzmi, qələbə ruhu sındırılır. Xalqın o müharibə zamanı qazandığı o milli qürur qəsdən zədələnir və sındırılır. Kimlərinsə xoşuna gəlmir ki, Azərbaycan vətəndaşları, Azərbaycan xalqı qürurlu xalq olsun, başı dik getsin, başı dik gəlsin. Bu kimlərisə narahat edir, bu açıq aşkardır. Yoxsa bütün dünyada balaca bir uğura imza atmış xalqlar, görün, illərlə onun sevincinlə, onun belə deyək, verdiyi yüksək və ruhiyyəni yaşayır, bizlər artıq burnumuzdan gətirirlər. Olmazaq belə, olmamalıdır belə. Və bu gedişat səhvdir, yanlış istiqamətdir, bu dəyişməlidir. Dəyişməsə, yaxşı istiqamətə getməyəcəyik biz, təəssüflə qeyd eləməliyəm.
Yani hatta artık bir neçə gündür ki 17 yasamalıdakı 17 şəhərdə. Bəli, bəli. Baban nə bir abırçılıq. Ayıb deyil. Ola bir aydan artıqdır ki bu insanlar tələb edir ki mənim balamı burada dəfn eləmə. Qardaş onun hüququdur, haqqıdır. Onun balası qanınla o anasının o istənilən söz demək haqqını verir bu anasına. O torpaq, o yatdığı torpaq necə olur? Sənin 30 il işğal altında az qalı qalan minlərlə kvadrat kilometr ərazini azad edən şəhid balasına 2 kvadrat metri çox görürsən. Kimi bastıracaqsan? Məsələn, o Fəxri Xiyaban dediyimiz o zabitlər üçün Fəxri Xiyaban, əskərlər üçün olan Fəxri Xiyabanda kifayət qədər boş yerlər var. Kimin üçün saxlayırlar onu? Yəni, bunların balaları gedib şəhid olub ora gələcək. O qeyrət olanın çoxunda yoxdur, olan balalarında. Birinin balası ki, heç olmasa şəhid olanı dəfn edin ki, hamımız ora gedəndə hərəsində bir doğu oxuya bilək, bir gül qoyur. Yoxsa hərəsini səpərləyə bilər, 5 nora onunu bura. Olmaz belə. Və bu nə böyük problemdir ki, dövlət bunu həll edə bilmir. Burada nə dövlət marağı var, nə xərc var ki, məsələn, bir şey olan kimi deyirlər ki, dövlət büdcəsi ziyanına, qardaş, burada dövlət büdcəsi ziyanından getmir. Bu sırf mənəvi məsələdir. Və biz o ailələrin bu dəqiqə bizim o istər 1-ci Qarabağ müharibəsi, istər 2-ci Qarabağ müharibəsindəki şəhid ailələri, bu ailələrin, qazi ailələri, bu torpaq onlarındır. Onların o deyir, tapulu malıdır, küpçalı malıdır. Bu vətən onlarındır. Onların balalarının qanı sayəsində biz bugün bayrağımızı yanımıza qoyuruq, müstəqil danışa bilirik, qürurlu danışa. Tək biz yox, 50 milyonluq Azərbaycan xalqı dünyada yaşayan. Və biz nədir bu 2 kvadrat metri olan balalarının o mübarək şəhid nəşlərinə yer tapmırıq, aparıq onları, nə bilim, hardasa dəfn edirik. Yəni tələb eləyir, deyirəm baş üstə. Baş üstə anam, ki harda deyir orada dəfn elə. Bütün xərci də çəkməlisən, məlisən, ha, bu mal məli var, feilin vacib forması. Elə məlisən, borcundur. Yəni lütf elə demirik. Vəzifəvin gərəyini yap deyirik. Bir vaxt xahiş eləyəsən. O ailələr xahiş eləməli deyil, tələb eləməlidir. İçi biz qarışıq. Bizdən də tələb eləməlidir, xalqdan da tələb eləməlidir ki, sən nəfəs alırsan, müstəqil nəfəs alırsan, mənim balam o məzarda yatır deyəsən rahat nəfəs alırsan. Və buna görə də baxın, kimlərdir bunun qarşısında? Allah. Baxın, adi bir məntiq. Bax, bunu niyə qarşısı alınsın? Niyə bu qədər ajiyataj? Niyə bu qədər insanların heysiyyatından oynanılsın? Əgər kimlərsə istəmirsə daxildə üsyan olmasın, əyaqlanma olmasın. Düzdür, insanlar küçələrə tökülüşməsin. Yəni, kimlərsə, hakimiyyət daxilansa, qruplansa marağındadır ki, insanlar küçələrə tökülsün. Və salam, bunun başqa adı yoxdur. Bu günlərdə Qarabağın yenidən qurulması maliyyə məsələsi də həll edilir. Yəni verilən rəsmi məlumatlar. Üstəlik üç baş nazirlərin, yəni Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri Naxçıvan yolu məsələsində də yenə müzakirələr başlayacaq. Yəni məlum məsələ yenə Türkiyə masada yoxdur. Necə düşünürsünüz? Rusiya öz xeyirlərinə qərar çıxaracaqlarmı? Siz təəssüflə qeyd eləməli ki, bugün keçirilən bütün görüşlər üç tərəfli görüşlərdir. Bizim məsələn çox istədik ki, bu dörd tərəfli görüşlər olsun. Rusiya, Ermənistan, Türkiyə, Azərbaycan. Yəni bu iki üstəgəl iki prinsipi. Zaten müharibə də belə həll olundu. Bütün məsələlər belə həll olunur və dünyaya qarşı bir çox məsələlərdə bu dördlük durdu. Yəni buradakı baş verən proseslərlə bağlı. Amma təəssüflə qeyd eləyək ki, hələlik birbaşa masada Türkiyə yoxdur. Təəssüflə bunu etiraf eləməliyik. Deməli və biz Türkiyənin o masaya qaytarılmasının, Türkiyənin o masaya gətirilməsinin yollarını axtarmalıyıq. Və ya yeri gəlsə şərt kimi təqdim eləməliyik. Yəni Rusiyanın da qarşısında Ermənistan da, yəni Ermənistan yoxdur təbii ki. Rusiyanın qarşısında şərt kimi də qoymalıyıq. Biz bu masa ətrafında o zaman oturacağıq ki, orada Türkiyə də otursun. Biz təkbətək səninlə oturmaq istəmirik. Sən güclü dövlətsən qardaş. Bir oyan bir yan olan kimi tanqıva istinad edirsən, nüvə başlığına istinad edirsən və məni məcbur edirsən. Mən də istəmirəm, mənə sərf eləmir bu şərtlərlə oturmaq bu masa arxasına. Biz çalışmalıyıq Türkiyə otursun. Amma mən deməzdim ki, Azərbaycan tam təklənmiş haldadır. Türkiyənin kölgəsi bizim üzərimizdədir ən azından. Yəni istənilən o görüşlərdən sonra Erdoğanla Putinin arasında istər birbaşa, istərsə telefon vasitəsilə danışıqlar olur və Azərbaycan maraqlarını, Türkiyənin Azərbaycan maraqlarını qoruduğu bir daha xatırladılır. Rusiyaya ki, yəni elə bilmə ki, mən masa arxasında yoxam, sən Azərbaycan... Bəli, Çavuşoğlu olsun, Hulusi Akar olsun, Erdoğan olsun, hər dəfə yeri gələndə açıq tekstindən, hətta bəzən diplomatik dilə yaraşmayacaq dərəcədə açıq tekstindən Türkiyə-Azərbaycan maraqlarını müdafiə edir. Qardaş dövlətimizdir, zaten Türkiyəmizə də yaraşan budur. Yəni inşallah mən düşünürəm ki, Türkiyə o masada olmalıdır. Əgər biz istəyiriksə ki, Qarabağ məsələsi Azərbaycan maraqları çərçivəsində həll olunsun, Türkiyə o masada olmalıdır. Türkiyə bu prosesdə olmalıdır. Türkiyə prosesdən çıxdığı gün biz məğlub olduğumuz gündür.
Regionda daha bir dövlət də var, hansı ki bəzən bizim əleyhimizə mesaj da verir, ya nə bilim, orada ermənilər tərəfindən çıxış edir, ya da onlara kömək edir. İrandan bəli. Cavad Zərif gəlmişdi Azərbaycana, prezidentlə görüşündə bildirdi ki, bəs biz istəyirik ki, İran şirkətləri də Qarabağın yenidən qurulmasında iştirak eləsin. Sizcə İranın şirkətlərini və yaxud da dolayısıyla İranı Qarabağa gətirmək fikri necə ola bilər? Bilirsiniz, biz geopolitik məkanımıza görə nəzər alsaq, çox qarışıq yerdəyik. Yəni, məsəl üçün, dünyanın şər üç buzağı dediyi dövlətlərdən az qala ikisindən qonşuyuq. İndi biz demirik də, onlar deyir. Məsəl üçün, dünyanın biri terror maliyyələşdirməklə günahlandırılır, biri dünyanın istənilən, hətta Afrikanın uzqar yerində belə siyasi konflikt varsa Rusiyanın barmağı var və biz bunlarla ən uzun sərhəddə sahib və dünyanın ən üssüz, ən həyasız, ən sırtıq, ən abırsız dövlət olan Ermənistanla. Yəni bizim bədbaxtçılığımız odur ki, yəni gəlib düşmüşü, yəni Səfənəmiz İlham Əliyevin də bir ifadəsi var idi ki, biz qamburger kimi qalmışıq, Rusiya və İran arasında qalmış, əzilirik. Belə bir ifadəsi var idi, o Wikileaks-də çıxmışdı. Yəni biz İran faktorunu nəzərə almalıyıq istənilən halda. Yəni söhbət ondan getmir, İran gəlsin burada. İran özünün yürütdüyü yanlış siyasət nəticəsində Azərbaycandakı bütün dayaqlarını itirib, yəni bütün Azərbaycanın xalq olaraq İranı olan etimadını, onu olan sevgisini, rəğbətini demək olar ki, itirib. Yəni, Qarabağ məsələlərinə görə bir çox məsələlər düzdür. Sonda artıq müharibənin taliyi həll olunan məqamda artıq İran geri addım atdı. Amma bunu ilk gündən eləmək lazım idi. Hə, bu o demək deyil, hə, indi İran bunu belirlədi, biz də cəzalandırır. Yox, biz etiraf eləməli ki, İran regionun əsas dövlətlərindən biridir və Azərbaycana təhsil imkanlarına az da olsa malik dövlətdir. Və təbii ki, biz ən azı iqtisadi baxımdan İrana mesajlar verməliyik ki, biz sizlə normal iki dövlət münasibətləri qurmaq istəyirik. Məsələn, İlham Əliyev də Zəngilanı səfər eləyəndə Arazan nə deyir? Dostluq çayı dedi, düzdür? Və bugün də əslində Azərbaycan o mesajları verir ki, qardaş, mən sənə Ermənistandan daha sərfəliyəm. Mənim sənin şirkətlərin gəlib buradan pul qazana bilər. Biz qarşılıqlı əməkdaşlıqla bir-birimizə dayaq ola bilərdin. Sən nə tutmusan bu Ermənistanla? Və təbii ki, İranın da Ermənistanla yaxınlaşma səbəbi də və yaxud da altdan-altdan ona dəstək vermə səbəbi də aidindir. Bilirsiniz, Cənubi Azərbaycan anlayışı var filan. Amma bu dəqiqə o məsələ aktual deyil axı. İran elə bilin ki, özü bir mif yaradıb, ondan xoflanır. Yəni, Azərbaycan bu dəqiqə Qarabağda əsas məsələsi, prioritet məsələsi və onu həll eləməyə çalışır. Yəni, İran düşünür ki, Azərbaycan Qarabağ məsələsini həll elədikdən sonra birdən-birə başlayacaq Cənubi Azərbaycan filan. Düşünmürsünüz ki, o xof və yaxud o mif Kremldən idarə olunur? Ola bilər, təbii ki, məsələn, çox dövlətlərin marağındadır ki, İran Azərbaycan normal münasibətləri, səmimi münasibətləri formalaşmasın. Yəni, çox dövlətlərin Rusiyanın da marağındadır. Çünki parçala hökm sür siyasəti var. Yəni, dünyada hələ də dəyişməyən qaydadır. Parçala hökm sür. Yəni, o baxımdan biz, mən İran şirkətlərinin Qarabağda tutalım, hansısa işlərdə gəlib tenderlərdə iştirak eləməyin əleyhinə deyiləm. O da onların, belə deyək, güclü dövlət olmasının, yəni qonşuluqda olan güclü dövlət olmasının belə deyək, nə deyək, mükafatıdır mı deyək, öhdəliyimizdir mi deyək. Başqa zəni, güya biz indi Rusiya şirkətlərini ora buraxmayacaq. Buraxacaq, Ermənistan, İranı buraxacaq, Türkiyəni özümüz dəvət edəcəyik, Pakistanı özümüz dəvət edəcəyik. Biz çalışmalıyıq ki, alternativ bizim öz şirkətlərimiz, həm Türkiyə şirkətləri. Təbii ki, var, amma məcbur olacaq, təbii ki. Məsələn, kim istəyərdi ki, Rusun məramlar gəlsin? Mən indi də istəmirəm, oradan çıxmaqlarını tələb edirəm. Amma məcbur olduq. İndi eyni məsələ də odur. Yəni, necə ki, belə deyək, məsələn, hansısa bir layihə həyata keçirilir və o layihəyə görə, məsələn, İngiltərə və yaxud da Britaniya Azərbaycanda Bakı Ceyhan boru xəttinə görə Azərbaycanı müdafiə eləyir bu və digər formada. İndi Rusiyanın da əgər biz istəyirsə ki, Qarabağ məsələsində yanımızda olsun, İran yanımızda olsun, o zaman onların burada hansısa iqtisadi maraqları olmalıdır. Bu dünya belə qurulub, düzən budur. Və biz də bu düzəndən hələlik hesablaşmağa məcburuq. Yəni, İranı özümüzə indi düşmən eləməyin mənası nədir? Yəni, biz də burada tutam Kəmaləddin müəllimin şirkətləri gedib tender udacağınızsa, qoyacağımız olan şirkətləri iştirak edəsin, onları istinad eləyək, deyək, qardaş, sənə şirkətində pul qazanır da, sən niyə bizim yanımızda deyilsən? Yəni, bu münasibətlərin qurulmasının iqtisadi ayağıdır və başa düşüləndə anlaşılandır. Amma bəzən ideoloji siyasət də iqtisadiyyat vasitəsilə yer edilir, deyək ki, İran, məsələn, Rusiya
şirkətləri gələrsən müəyyən ideoloji siyasətlərini də apara bilərlər. Valla, mən o məsələyə inanmıram. Çünki onların Azərbaycana ideoloji təsir, birbaşa təsir imkanına zaten var. Neyindir ki, o məsələn orada hamam tikən şirkətlə bizə nə ideoloji təsir eləyəcək? Hamamçısı və yaxud da tam hansısa bina tikən şirkətlə, kanalizasiya çəkənlə. Yəni, o baxımdan onlar öz işlərinlə məşğul olacaqlar. Rusiya güya ki, burada Ramiz müəllim oturub da İmlər Akademiyasında. Elə onunla təsir eləyir. Və yaxud da İranın burada dini camiyaya müraciət imkanları var. Xankəndidə tikdikləri kimi məktəb və yaxud da tibbi... Yox, onlara havayı tikirlər, bizə pulla. O, necə ki, o silahı onlara pulsuz verir. Ya, ya, o pulsuz tiksə hər təsir eləyə. Biz pulumuzu verib tikintimizi tikirik. Yəni, inanmıram. Əksinə, o bir mənada belə, yenə deyirəm, loru dildə desək, rüşvət kimi çıxır ki, biz deyirik, qardaş, əl çək məndən, ala, gəl 5 binanda sən tik, sənin şirkətini tiksin. Zaten belədir. Məsələn, Amerika getdi, İraqı darmadağın elədi və nəticədə nə oldu? Bütün neft yataqlarını Amerika şirkətləri işlədir. Hə, bunun hesabı da odur ki, məsələn, Trump açıq tekstindən demədi, Səudi Ərəbistan pulumuzu versin, onları müdafiə eləyək. Demədi. Yəni, indi gözləyir Putin də onu desin. İndi deməmiş nəsə olmalıdır. Yəni, iqtisadi məsələlər var. Dünyada formalaşmış qaydalar var. Təəssüf ki, biz də o qaydaları dəyişə biləcək gücdə deyilik hələlik dövlət olaraq. Putin demiş, vaxtına çəkər yəqin ki, Rusiyada Navalny dalğası var. Yəni, necə fikirləşsiniz, oradakı dalğanın geosiyasi olaraq ətrafa post-sovet ölkənə, o cümlədən Azərbaycan bir təsiri var mı? Mən bunu demişəm, baxın, Rusiyada baş verən istənilən siyasi, iqtisadi və İranda və yaxud da Amerikada və Avropa Birliyində bunlar yəni ən az Azərbaycana təsir imkanları olan belə deyək də məkanlardır. Orada baş verən hadisələr təbii ki, Azərbaycan bu və ya digər formada təsir edir. Ən azından məsələn Moskvada 3 milyona yaxın Azərbaycana Rusiyada. Yəni təbii ki, orada baş verəcək hansısa iqtisadi, siyasi məsələlərin birbaşa bizə iqtisadi, siyasi, sosial təsirləri var. Amma mən düşünmürəm ki, böyük anlamda məsələn Putin getsə, Navalny gəlsə, Rusiyanın Azərbaycana yanaşması dəyişəcək. Və yaxud da ki, Rusiyanın Qafqaz maraqları dəyişəcək və yaxud da Rusiyanın geosiyasi baxışı dəyişəcək. Bu inandırıcı deyil. Navalny Avropa qərb istəyir ki, özünə yaxın bir Rusiya olsun və o Navalny proje kimi irəli sürülüb və Navalny yəni bu rəngli inqilabların fiqurlarından biridir proje kimi və bunu Rusiyada hamı bilir və mən inanmıram ki, Putin qaldığı müddətdə Navalny ona belə deyək də, hakimiyyətə gələ bilsin. Hə, təsir eləyə bilər. Baxın, video qoyar, 60 milyon, 70 milyon adam baxar və Putin də çıxar, deyək ki, mənim deyil, bitti. Hə, bu dava budur, deyir, o Molla Nəsrəddin yorğan davası. İndi Putin çıxı, deyir, mənim deyil, bitti məsələ. Tam, indi bu biz bəhanədir əslində. Ay, saraymış, filan imiş. Əslində, o küçələrə çıxandan böyük əksəriyyətdə heç Navalny tərəfdarları deyil. Sadəcə o rejimdən yolan, sosial problemləri, korrupsiyadan, rüşvətdən bezən insanlardır. İndi Navalny bəhanə olub çıxıblar küçələrə. Amma bilmək olmaz ki, hələ sabah demokratik seçki olsa həmin adamlar gəlib Navalnyə səs verəcək ya yox. Nə qədər ki Putin hakimiyyətdədir, mən inanmıram ki Navalnyin hakimiyyət şansları olsun və Navalny gəldi, gəlmədi, Rusiyanın da Azərbaycan maraqlarının dəyişəcəyinə inanmıram. Hə, baş verə biləcək qarışıqlıqdan Azərbaycan həmin o kəsikdə istifadə eləyə bilərmi? Eləyər. Həmin məqamı, hə, o Azərbaycan mı? Rus məramlarının çıxarılması. Məsəl üçün də ola bilər. Orada məsəl üçün bir vakum yaranar, hakimiyyət boşluğu yarana bilərsə, əgər yəni orada biri gedər, biri gələmək müddəti, seçkilər, baş daxili problemlərə qarışar və biz burada artıq hansı addımlar ata bilərik bu məqamda. Yoxsa masaba kimsə gələcək hakimiyyətə və möhkəmlənəcəksə, biz yenə indiki Rusiya ilə üzə qalacaq deyə düşünürəm. Bugün Arayik yenə özünün qondarma hökumətində qondarma hökumətliyi eləyir. Necə düşünürsünüz? Biz bundan sonraki illərdə yəni Azərbaycan dövləti olaraq hansı addımlar atmalı? Ölkə rəsmiləri deyir ki, bir neçə ayda səbr edin, bir neçə ayda dözün və bugün Ağdərədə, Xankəndidə, Xocalıda ermənilərin hərbi briqadaları var, hərbi əsgərləri var. Bəli. Onlar yəni özlərinin dedikləri kimi hər an müdafiə hazırdırlar. Biz indi hansı mövqe tutmalıyıq? Yəni xatırladım ki, Arayikdə rəsmi olaraq axtarışdadır.
Bəli, bizim Kamran müəllim hələ də onun yerini bilmir, axtarır, Interpol'a verib, amma hamımız bilirik haradadır. Özü də YouTube'da girib Arayık yazsa tapacaq qədər yaxındadır, yəni Arayık ona. Təbii ki, Azərbaycan ərazisindədir və orada da antiterror əməliyyatı keçib Arayık'ın qulağından tutub Azərbaycan gətirmək böyük bir problem deyil, olmamalıdır. Çünki adam Azərbaycan mülki vətəndaşlarının qətlində günahlandırılır və belə deyim, hərbi cinayət kar və separatçı terrorçu siyasındadır və gedib tutub gətirə bilər. Necə ki, məsələn, Amerika gəldi, Bin Laden'i Pakistan ərazisində öldürdü və dedik ki, terrorçuydu. Eyni məsələ də necə Rusya lazım olanda harasa gedir, hücum edir, terror məsələsidir. Biz de elə gedib adamın qulağından, öz ərazimizdən bir rayonumuzdan tutub Bakıya gətirə bilərik. Amma indi görsənən oldu ki, yəqin hələlik belə bir siyasi iradə yoxdur. Amma Azərbaycan bu bütün baş verən hadisələrə konkret mövqeyini bildirməlidir. Bir addım belə, bir santimetr olsun belə geri çəkilməməlidir məsələdə. Biz, bizim tələbimiz nədir? Şəxsən mənim və yaxud da AK Parti olaraq tələb Qarabağ məsələsində yanaşmamız necədir? 10 noyabr razılaşmasında ölkə başçısının çıxışında olduğu nüansları tələb edir. Nə dedi? Ermənistan kapitulyasiya imzalayıb. Biz razıyıq, eşq olsun, alqışlayırıq, onu tələb edirik və dedi ki, heç bir statusdan söhbət gedə bilər, gedə bilməz, yəni status məsələsi bitdi, görbəgör oldu, biz onu istəyirik, onu tələb edirik və təmas xətti yoxdur, təmas xətti tarixə qovuşdu, bitdi məsələ, biz onu tələb edirik. Yəni bizim üçün, yəni əsas hazırki Qarabağdakı vəziyyət odur. Yəni onu istəyirik, onun həyata keçirilməsini və hakimiyyətin bunu həyata keçirməsini. Biz özümüz yeni nəsə irəli sürmürük. Biz demirik ki, bu dəqiqədə Zəngəzuru Azərbaycana birləşdirək, yəni tarixi torpaqlarımızı, hansı ki o bizim hədəflərdən biri olmalıdır, Zəngəzuru tələb eləməliyik. Lap onun maddi təzminat olaraq ya Sovet dönəmində bizdən zorla ayrılan, qoparılan torpaqlar olaraq nə olur olsun. Amma Qarabağ məsələsində də yenə qeyd elədiyim kimi Arayık deyib ki, Azərbaycan tərkibində belə olsa heç bir statusdan söhbət gedə bilməz. Adama deyən lazım ki, səni belə deyir, üzr istəyirəm, adam yerinə qoyub fikri soruşan var ki, ged orada sülənməyə bir sülən, biz özümüz bilirik nə həll eləyəcək və heç bir halda mən ümumiyyətlə heç bir statusun tərəfdarı deyiləm, nə mədəni, nə tutam, heç bir status, nə zəif, nə heç bir status verilə bilməz Qarabağ ərazisinə, keçmiş Qarabağ ərazisinə. O ərazidə erməni əsilli Azərbaycan vətəndaşları da yaşayır. Yaşayacaq və Azərbaycanlılar da yaşayacaq, türk əsilli, digər əsilli Azərbaycan vətəndaşları da yaşayacaq. Xoşuna gəlməyən ermənisə bizim bayrağın altında yaşamaq istəməyən, bizim manatımızı istifadə etmək istəməyən, bizim konstitusiyanı qəbul eləmək istəməyən ermənilərsə rədd olub gedə bilərlər dünyanın harasını istəyir, başda Ermənistan olmaqla. Yəni o deyildiyi kimi bir neçə ayda gözləməliyik mi yoxsa? Yox, qətiyyən nə gözləyəcək? Bu bilirsiniz, biz nə dedik? Meydanda müharibə bitdi, artıq siyasi müharibə başladı və masa ətrafında müharibə gedir və artıq burada həm psixoloji müharibə var, həm diplomatik müharibə var və biz hər an tətikdə olmalıyıq və hər an və hər santimetr mövqe uğrunda mübarizə aparmalıyıq. Yəni hər addıma reaksiya verməli, hər addımın qarşılığını görməlidir. Yəni bu əslində proses bitmir, proses davam edir və Azərbaycan bu prosesdə ayıq-sayıq olmalıdır. Başı Şuşanı tikməyə, Cəbrayılı tikməyə qarışıb Xankəndi, Xocalı, Xocavəndi, Ağdərəni unutmaq olmaz. Paralel olaraq aparılmalıdır. Hətta ilk növbədə Xankəndi, Xocalı, Xocavənd, Ağdərə bunlar olmalıdır prioritet. Nəinki Zəngilanı kim tikəcək, tam Şuşanı kim tikəcək, Suqovuşanı kim tikəcək. Maraqlıdır ki, paraleldə Rusiya sülh məramları da orada antiterror adı altında təlimlər keçirlər. Yəni biz onu Arayık və onun ətrafındakı hərbi birləşməni terrorçu qüvvələr adlandırırıqsa Rusiyaya niyə bildirmirik ki, terrorçu yanındadır, onu tut? Biz əslində Rusiyanın biz orada bizim müşahidə məntəqələri ətrafında antiterror əməliyyatları, təlimləri keçirib bəyanatı mənim düşüncəmə görə Rusiyanın əslində geri addımıdır. Niyə? Xatırlıysa ondan bir gün öncədən təlimlər keçirildiyi barədə məlumat verilmişdi. Amma adı qoyulmamışdı antiterror təlimləri. Deyilmişdi hərbi təlimlər. Və hərbi təlimlərdə Azərbaycanın icazəsi olmadan başqa dövlətin ordusunun başqa dövlət ərazisində hərbi təlim keçirməsi bu
belə deyək, yol verilməzdir suverenliyin pozulmasıdır. Amma antiterror əməliyyatı təlimləri sülhməramlıların missiyasına daxil bir şeydir. Yəni, əslində onların işi zaten orada odur. Da diversiyaların qarşısını almaq, məsəl üçün orada silahlı qruplaşmalar varsa onları tərk silah eləmək, onlara qarşı antiterror eləmək və əslində Rusiya burada geri addım attı ki, mən əslində sülhməramlılarımın məşğul olmalı olduğu işə görə onlara təlim keçirəm. Yəni, amma istənilən halda biz, yenə qeyd edirəm, Rusiya sülhməramlılarının 4 il 6 ay gözləmədən buradan çıxarılması məsələsini hər an gündəmdə saxlamalı və lazım materiallar toplanmalıdır. Rusiya sülhməramlılarının bir tərəf olmadıqlarını, tərəfsiz olmadıqlarını, beynəlxalq hüquqa əsaslanan sülhməramlılar haqqında beynəlxalq hüquqda təsbit olunan missiyadan kənara çıxdıqlarını və daha çox konfliktin həll olunmasından daha çox konfliktin qalmasında maraqlı olduqlarını sübut eləyərək dünya ictimai birliyini də Türkiyəni də yanımıza alaraq Rusiyanı buradan çıxarmalıyıq. Üstəlik 4-cü razılaşma 4-cü bəndə yerinə yetirmirlər hansı ki? Təbii ki, bu paralel olaraq qoşunların çıxarılması. Təbii. Biz onu ilk gündən tələb elədik. Zaten biz orada əli silahlı ermənilərin oradan çıxmadığı müddətcə rusların girməsinin qarşısını almalıydıq. Amma məsələlər o qədər sürətli belə de baş verdi ki, hadisələr biz yəni reaksiya belə, yəni müxalifət o çatdırmadıq. Və burada mürəkkəbin mürəkkəb qurumamış orada artıq rus BTR-ləri, tankları, zirehli texnikası artıq Qarabağ ərazisinə girmişdilər. Yəni bu məsələlərdə Azərbaycan tətikdə olmalıdır, diqqətli olmalıdır və Türkiyə, Pakistan kimi dövlətlərdən başqa ay Rusiyadan ədalət gözləyirik, ay Ermənistandan, Fransadan, Amerikadan ədalət filan gözləməməlidir qətiyyən. Qayıdaq ölkəyə, ölkədə yeni təyinatlar var, Sokarin darı olmasına bağlı yeni təyinat var. Deməli, bu dövlət müəssisəsi də Mikail Cabbarova tapşırdı. Gözləntiləriniz nələrdir? Maşallah, Mikail müəllim hər sahə üzrə təhsil naziri, vergilər naziri, iqtisadiyyat naziri, Sokar, ondan qabaq qoruq. Valla, əslində burada çox abstrakt bir vəziyyət yaranıb, bir boşluq yaranıb. Yəni, müşahidə şurası anlayışı nə deməkdir? Adı üstündə müşahidə eləmək. Yəni, bu idarə heyəti deyil də, düzdür, müşahidə şurasıdır. Məsəl üçün deyək də... İdarə etmə də ona tapışırır da, yəni deyək ki, iqtisadiyyatın darı olmasın ona tapışırır. İqtisadiyyatı Mikail Cabbarova bildi, amma Sokarın taleyiniz o. Məsələn, Rövnəq müəllim indi prezidentdir, prezident deyil. Ya, mənim maraqlıdır. Mən əminəm ki, Rövnək müəllim də bilmir ki, onu indi o prezidentdir ya deyil. Çünki, baxın, Yaşad fondu var. Yaşad fondu idarə etməsi kimə tapsırıb? Asana. Yaşad fondunun müşahidə şurası kimdir? Şəhid və qazi ailələrindəndir. İndi əslində idarəni eləyir Asan, amma bunlar müşahidə eləyir. İndi burada necədir? İndi Mikail müəllim, Rövnək müəllim müşahidə mi eləyəcək ki, o necə idarə eləyir? Yoxsa Mikail müəllim özü mü Sokar idarə eləyəcək? Rövnək müəllimə də bir ordenindən, medaldan taxıb göndərəcəklər istirahət. Yəni, bütün bu məsələlər aydınlıq tapmalıdır deyə düşünürəm. Əslində, bu kənardan birisiniz də görsənir. Elə bir hakimiyyət daxilində mövqe savaşı kimi də görsənir bu məsələ. Həm, məsəl üçün, bugün Ramin Qulzadəni o boyda super nazirlikdən çıxardırlar, dalınca da işlər idarəsini göndərlər. Bu işini bacarmırsa işlər idarəsində. Düzdə, indi nəqliyyat, yüksək texnologiya və nəqliyyat nazirliyi başqa, avtovağzalı idarə edən işlər idarəsi başqa da indi. Belə götürəndə. Yəni, burada əslində çox qarışıq nüanslar var. Necə ki, o korrupsionerin oğlunu prokuror göndərmək kimi belə bir şey çıxıb. Ramiz Mehdiyev deyir, təzə bina tikir artıq özünə, Elmlər Akademiyasına təzə bina tikmək haqqında deyəsən, nəsə addımlar atır və nazir vəzifəsindən çıxarılmışları ora gətirir. Görsənən budur ki, yəni elə onu deyirəm, Əli Abbasova vəzifə verir. Yəni, görsənən budur ki, hakimiyyət daxilində mövqe savaşı davam edir. İndi bunu kimlərsə inkar eləyə bilər, amma kör-kör gör-gör, yəni bu budur. Görünən odur. Tək ki, vətənə, millətə xeyirli olsun. Yəni, nə qədər ki, bizi təyin eləməyiblər. Mənim üçün, məsələn, o qədər də fərqi yoxdur. Rövnəq müəllim, Mikail müəllim, ikisi də yapdı, ikisi də iqtidar nümayəndələrdir və hələlik bir fərq də görmürəm. Yəni, nə qədər ki, bizim müxalifət camiyasından kimsə gətirilməyibsə, fərqi nədir? Tək ki, vətənə, millətə xidmət eləsinlər. Daha bu Rövnəq müəllim kimi 1 milyard manata ofis binası tikməsinlər. Sonra xoşbəxt müəllimi orada dırmaşdıra bilmirlər ki, mənim
təzyiqim var. 18 mərtəbədə nə işim var? Yəni doğdum biz gülürük amma vallı vəziyyət belədir. Yəni Rövnək müəllimin səhv eləmirəmsə 12 dənə vitse prezidenti var. 12 vitse prezidentinə cəmaət dövlət idarə edir. Nazirlər kabinetinin tərkibi o qədərdir. Adama deyirlər bu neftin başında nə qədər bu ya, olmaz axı bu. Sonra da əskərə deyə pul çatmır. O vitse prezidentləri çıxardırdı, onların maaşını topla əskərlərin puluna. Yəni dəymək və onu qarşılayacaq zaten. Yəni idarə etməyin də optimallaşdırılması anlayışı var da, düzdür. Burada nazirlikləri birləşdirir, orada Rövnək müəllim 12 dənə vitse prezident verir. Yəni.